Artık özünü bu paslanmış muhalefet liderleri, bu qara PR'ın ustası oldular. Ve hususuyla da ben deyim ki, müəyyən meselelerde Ali Kerimli çok serişlidir. Çok serişlidir. Hususuyla qara PR meselesinde rəqiblərini başka yollarla ləkələmək, sıxışdırmaq, mətbuatla işləmək, mətbuatda öz emisarlarını göndərmək, bir çox qazetlərə göndərmək və bu öz texnologiyasını yeritməkdə xüsusi səriştəyə malikdir. Yəni bu səriştə də millətin xeyri üçün işləmir. Əli Kərimlinin fitnə fəlinə inanıb hətta müəyyən məqamlarda elçivəyə baxışlarımı da dəyişdi. Yəni bunu ancaq bu adam bayaq dediyim kimi çoxlu qəzetlər çıxıb bəzən görürdüm ki bunun qəzetlərdə şəbəkəsi var. Qeyd elədim. O şəbəkənin vasitəsi ilə cürbəcür qəzetlərdə mənim adımdan da hətta elçibəyə qarşı müəyyən yazılar təşkil edirdi. Və yaxud da həmin jurnalistlər Əli Kərimlinin təşəbbüsü ilə məni axtarıb test tapırdılar və gizlətmirdilər ki, onları Əli Kərimli məsləhət görüb mənlə müsahibə. Və müsahibə ancaq o ətrafda qurulurdu ki, oradan bircə ifadə tapıb elçibəyə qarşı qoysun.